Yaz komandir, yaz. TikTok'da yazdığına layık ifadelere göre vətən müharibəsi iştirakçısını öldürən Əli Musayevin məhkəmə işi yekunlaşıb. Bakı Ağır Cinayetler Məhkəməsində keçirilən iclasda ona hökm oxunub. Hökmə əsasən Musayev 9 il müddətinə azadlıqdan məhrum edilib. Hadisə ötən ilin noyabrında baş verib. 39 yaşlı Əli Musayev TikTok'da yazdığı nalayiq ifadələrə görə digər istifadəçi 30 yaşlı Natiq Ramazanovla görüşüb məsələyə aydınlıq gətirmək qərarına gəlib. Onlar Bakıda Qara Qarayev prospektində görüşüblər. Mübahisə zamanı Musayev Ramazanovu sağ budundan bıçaqlayıb. Zərər çəkən xəstəxanaya aparlarkən yolda ölüb. Faktla bağlı Cinayət Məcəlləsinin 126.3-cü qəsdən sağlamlığa ağır zərər vurma ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanıb. Qeyd edək ki, öldürülən Natiq Ramazanov aktiv TikTok istifadəçisi imiş. Memarlıq və İnşaat Universitetinin məzunu olan Ramazanov hərbi xidmət vaxtı leytenant rütbəsi alıb. Vətən müharibəsinə könüllü yollanıb. Ramazanov Hadrutun, Füzulinin, Cəbrayılın işğal azad olunmasında qəhrəmanlıqlar göstərib. Həbs edilən Əli Musayevin isə dini təriqət nümayəndəsi olduğu bildirilir.